Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün aprelin 29-unda saat 14 radələrində Laçın rayonunun işğaldan azad edilmiş Səfiyan kəndi ərazisində 1992-ci il təvəllüdlü Pərvin Salahovun piyada əleyhinə minaya düşməsi ilə bağlı rayon prokurorluğuna məlumat daxil olub. Prokurorluqdan verilən məlumata görə ilkin araşdırmalarla həmin ərazidə təmir tikinti işləri aparılan zaman tikinti şirkətində fəhlə kimi çalışan Pərvin Salahovun minaya düşməsi nəticəsində ağır dərəcəli bədən xəsarətləri alması müəyyən edilib. Hazırda faktla bağlı Laçın rayon prokurorluğunda araşdırma aparılır. Bugün Bakı Apellyasiya Məhkəməsində Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevin Apellyasiya Məhkəməsi keçirilib. Məhkəmə partiya sədrinin şikayətini təmin etmək və birinci instansiya məhkəməsinin qərarını qüvvədə saxlayıb. Xatırladaq ki, Əli Əliyevə 6 ay azadlıqdan məhrum etmək cəzası verilib. Mədəniyyət Nazirliyinin təbiliyində olan mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin keçmiş rəisi Zakir Sultanovun cəzası azaldılıb. Bakı Apellyasiya Məhkəməsinin hakimi Rəşad Abdullovun verdiyi qərara əsasən, Zakir Sultanovun cəzası 11 ildən 5 il 6 aya endirilib. Xatırladaq ki, Sultanov Cinayət Məcəlləsinin 179.4-cü maddəsi ilə ittiham edilirdi. Bu arada həbsdə olan keçmiş baş prokuror və səfir Eldar Həsənovdan xəbər var belə ki, məlumatlara görə o, artıq 9 sayılı cəza çəkmə müəssisəsinə köçürülüb. Xatırladaq ki, Eldar Həsənov Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 10 il azadlıqdan məhrum edilib. Bugün Fövqəladə Hallar Nazirliyində Nazir General Polkovnik Kəmaləddin Heydarovun rəhbərliyi ilə operativ iclas keçirilib. İclasda Azərsun Sənaye Parkının ərazisində baş verən yanğının ehtimal olunan baş vermə səbəbləri müzakirə olunub, aidiyyət strukturların rəhbərlərinin məruzələri dinlənilib. Nazir yanğınla bağlı yaradılmış istintak qrupu tərəfindən hadisənin səbəblərinin hər tərəfli və operativ araşdırılması üçün aidiyyəti üzrə müvafiq tapşırıqlar verib. Həmçinin bundan əvvəl keçirilmiş iclaslarda verilmiş tapşırıqların davamı olaraq Fövqəladə Hallar Nazirliyinin səlahiyyətlərini tənzimləyən normativ hüquqi aktlarda müvafiq dəyişikliklərin edilməsi ilə bağlı layihələrin hazırlanması istiqamətində görülən işlərə toxunulub. Paytaxt İrəvanda bugün yenə də müxalifət nümayəndələri baş nazir Nikol Paşinyanın istifasını tələb edən aksiya keçiriblər. Bu aksiyanı digərlərindən fərqləndirən isə avto yürüş olmasıdır. Belə ki, avto yürüş zamanı onlarla avtomobil Ermənistan hökumətinin binasının yerləşdiyi Respublika meydanından keçib. Aksiya iştirakçıları hökumət əleyhinə şüarlar səsləndiriblər. Norveç Rusiya bayrağı altında üzən gəmiləri öz limanlarına buraxmayıb. Norveç Xarici İşlər Nazirliyinin yaydığı məlumata görə Rusiya və Belarus dövlət nömrə nişanlı yük maşınlarının da ölkəyə girişi qadağan edilib. Polşa Müdafiə Nazirinin müavini Wojciech Skurkeviç bildirib ki, Polşa Ukraynaya 200-dən çox T-72 tankı və onlarla piyada döyüş maşını verib. Bundan başqa, Varşava artıq Ukraynanı 2 S-1 Gvoysika öz yeriyən habitsaları, Grant reaktiv yaylım ateş sistemləri, MiG-29 və Su-27 təyyarələr üçün raketlərlə təmin edib. Polşa Ukraynaya silah versə də İndoneziya Ukraynaya silah verməkdən imtina edib. Məlumatlara görə, bunun əvəzində İndoneziya Ukraynaya humanitar yardım təklif edib. İndoneziya Prezidenti Widodo bildirib ki, silah tədarükü ölkə üçün qəbul edilməzdi, ona görə də imtina etmək məcburiyyətində qalıb.
Ukrayna Prezident Ofisinin rəhbərinin müşaviri Mikhail Podolyak Viktor Medvedchukla Ukraynalı döyüşçülərin dəyişdirilməsi təklifinə münasibət bildirib. O deyib ki, Rusiya insanların Azovstaldan təhlükəsiz çıxması üçün danışıqlar aparmaq istəmir və Ukraynalı döyüşçülərin Viktor Medvedchukla dəyişdirilməsi təklifinə cavab vermir. Podolyak bildirib ki, bütün bunlara baxmayaraq danışıqların keçirilməsi üçün şanslar hələ də var və Ukraynanın əsas məqsədi Mariupolda Azovstalda gizlənən mülki şəxsləri, eyni zamanda Ukrayna ordusunun məğlub edilməz döyüşçülərini oradan çıxartmaqdır. Podolyak daha sonra bildirib ki, Rusiya indiyə qədər şəhərdə mülki əhalinin və hərbi qulluqçuların azad edilməsi təkliflərinə məhəl qoymayıb. Ona görə də onlar üçün 1000 və ya 10.000 nəfərin öldürülməsinin fərqi yoxdur. ABŞ Müdafiə Nazirliyi 2021-ci ilin avqustunda qoşunlarının Əfqanıstandan çıxarılmasından sonra bu ölkədə 7 milyard dollardan çox hərbi texnikasının qaldığını bildirib. ABŞ Konqresi tərəfindən təsdiqlənən yeni hesabata əsasən, 16 ildir Əfqanıstanda hakim mövqedə olan ABŞ qüvvələrinin ölkədə buraxdığı hərbi texnikanın Taliban qüvvələri nəzarətində olduğu deyilir. Hesabatda bildirilib ki, ABŞ Müdafiə Nazirliyinin avadanlığı götürmək və ya məhv etmək üçün Əfqanıstana qayıtmaq planı yoxdur. Məlumata görə ABŞ 2005-ci ildən 2021-ci ilin avqustuna qədər Əfqanıstan Milli Müdafiə və Təhlükəsizlik Qüvvələrinə ümumi dəyəri 18,6 milyard dollar olan avadanlıq verib. May ayının 6-sından etibarən Azərbaycan Hava Yolları Naxçıvandan Gəncəyə və geriyə reyslərini bərpa edəcək. Uçuşlar həftədə 2 dəfə, çərşənbə axşamı və cümə günləri həyata keçiriləcək. Aviabiletlərin bir tərəfə qiyməti isə baqaj və əl yükü daxil olmaqla 60 manat təşkil edəcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.